Hər kəsin yayın isti günlərində dincəlmək üçün istirahətə yollandığı bir zamanda ölkənin əsas ulduzu Xalq Artisti Aygün Kazımova silsilə konsertlərə imza atdı. Maqazin onlarla bütün konsertlərində xalq artistinin yanında oldu. Onu tək qoymadı. Ən baxımlı kanalım, ən reytingli kanalım, ekskluzivlər məkanı, mənbəyi və mənsəbi ATV Maqazin onlarla. Baxın, nə qədər istəyirsiniz, baxın. Şükürlər olsun ki, bir çöpəyə baş verməyib səhnə öncəsi. Adətən belə stresdə, həyəcanda oluram. Amma bugün hər şey yaxşıdır. İndi görə səhnədə necə olacaq. Artisti izləməyə gələnlər sırasında görün kimlərin adını çəkdi. Bugün qızım da buradadır, bugün yaxınlarım buradadır, bugün mənim sevimli, əziz doktorum, Dilqəm doktoru buradadır, Roza xanım buradadır, doktorlarım buradadır. Hamı xoş gəlib, səfa gətirib. Bax, mən də tələsirəm sizinlə görüşəyəm, amma prosto ATV Maqazin qoymur. Gördünüz ki, yolumu kəsən kimdir? Sən mənə daha vermədiyim Xanım Kazımova hər konsertində fanatlarına bir başqa gecə yaşadı. Bəli, beləyik də biz. Bəli, biz rəngarəngi. İstirahət ancaq konsertdir. Rusin, kam, sən haradasan canım mənim, haralardasan? Mən kimə, kimə məni bıraqıb gittin? Qaranlıq saçların kimi dağıtsın yastığıma, qayışığı söndürür. Sənsiz dünyam tarımardı, dağınıq bir məkandı, qayışığı söndürür. Hələ pop divanın geyimlərini demirik. Əslində çoxdan gözləyirdik bu konserti. Belə oldu ki, yəni tətillər oldu, istirahətə biraz yol verdik və çalışdıq ki, avqust ayında artıq həyata keçirdik. Təşəkkürlər canım, xeyyam, əzizim mənim. Uğurlu olsun bizim bu birgə işimiz, əzizim. Canlı ifalar, fərqli rəqslər, möhtəşəm şouları ilə göz oxşayan pop diva elə açıqlamaları ilə də o ki var diqqət çəkdi. Həyəcan bitərsə, deməli sənətçinin karyerası da bitmiş sayılır. Bu da məndən sizə bir Aygün sözü. Bir var atalar sözü, bir var Aygün sözü.
Bir tərəfdən konsertlər, bir tərəfdən də yeni mahnıların müjdəsi. Klip də gəlir, mahnı da gəlir. Yəni o klip, bu klipi, bu mahnı, mahnı qapı dalında durubla bir-bir tuk-tuk. Bizim sıramız nə zaman? O zaman da gələcək. Rəsulla da olacaqdır. Olacaq, çox şeylər olacaq. Görəsən sevgilim indi nəyir? Onun üçün burnumun ucu göynəyir. Bir dəli darıxmaq gəlir ki hərdən. Lab istəyirəm köçüm gedim şəhərdən. Bakıdakı konsertlərdən sonra Aygün Kazımova üz tutdu dədə-baba yurdu Naxçıvana. Mənim sevənlərim qarşısında bundan böyük istirahət ola bilməz. Mən bunu hər zaman söyləmişəm. Allah qoysa sabıda Naxçıvana yola düşürük. Aygün Kazımova! Mənim əziz Naxçıvanlıları! Bugünləri sizin üçün oxuyacağım. İkinci dəfə Naxçıvana təşrif buyuran Pop Kraliça sevənləri ilə bu dəfə saat meydanında görüşdü və ucu bucağı görünməyən izdiham yaratdı. Hər kəs məni çox sevir, çünki mən sizin Aygünəm. Mənə sevgi satılmaz babamın parasına, alıb sıqal çəkim orasına burasına. Naxçıvana gəlmişkən Kazımova konsertdən sonra yaxşı-yaxşı dincəldi də. Konsertdən sonra 1-2 gün qalacaq Naxçıvanda, əsas Duzdağına gedəcək. Çünki müğənnilər üçün yeri gəlmişkən deyim buradan kollegalarıma, çox xeyirlidir, çox-çox-çox. Və allergiyası olan insanlar üçün Duzdağı Naxçıvandakı çox xeyirlidir. Uçursan görürəm, qanadlanıb gəlirsən yanıma, duyursan görürəm, uzaqdasan, yaxındasan. Səhnəmizin ulduzunun konsertləri yekunlaşdı demişdik ki, bir də eşitdik ki, Pop Divanın səs sorağı 1-ci Üzüm və Şərab festivalından gəlir. Kazımovadan hələ beləsini görmədiniz. Pop Divadan Badəş olsun. Belə, bu da ölkənin əsas ulduzu, superstar Aygün Kazımovanı yay boyu baş tutan həm Bakı, həm də bölgələrimizdəki konsertləri. Nə deyirik ki, çalışqan ulduz ardı gəlsin. Siz bir kinə olmasın. Olmasın. Olmasın.